Kür, Bakı magistral su kəmərinin Qaradağ rayonu ərazisində baş vermiş qəza nəticəsində ətraf əraziləri, o cümlədən Bakı-Qazax avtomagistralının su basma halı baş verib. Fövqəladə Hallar Nazirliyindən bildirilib ki, Nazirliyin mülki müdafiə qoşunları, Dövlət Yanğından Mühafizə Xidməti və Xüsusi Riskli Xilasetmə Xidmətinin qüvvələri su çəkmə, zərurət yarandığı təqdirdə təxliyə və digər müvafiq təhlükəsizlik tədbirlərinin görülməsi üçün əraziyə cəlb olunub. Bütün zəruri tədbirlər diqqətə saxlanılmaqla hərəkət iştirakçılarının avtomobillərin təhlükəsiz keçidi təmin olunur, deyə Nazirlikdən bildirilir. Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin şöbə rəisi Elşad Hacıyevin verdiyi məlumata görə, Baş Dövlət Yol İdarəsinin və Rayon Polis İdarəsinin əməkdaşları tərəfindən əlavə qüvvələr cəlb edilməklə avtomagistralda hərəkət tənzimlənir. Bütün zəruri tədbirlər diqqətə saxlanılmaqla hərəkət iştirakçılarının avtomobillərin təhlükəsiz keçidi təmin olunur, deyə o bildirib. Ümumilikdə, Fövqəladə Hallar Nazirliyindən 12 motopompa, 9 texnika və 57 nəfər işçi heyət su çəkmə işlərinə cəlb olunub. Müvafiq tədbirlərin görülməsi davam etdirilir.